Biz başa düşəndə ki, psixoloji zorakılığa məruz qalırıq və bu bizdən qaynaqlanan bir şey deyil və qarşı tərəf bunu bizə edir. Müəyyən bir rahatlama gəlir və dərk edirik ki, bu mənim problemim deyil. Əslində qarşı tərəf zorakıdır. Mən burada problemi yaşamalı olan şəxs deyiləm. Layihənin başlamadan əvvəl biz fikirləşdik ki, Azərbaycanda qadınlara qarşı zorakılıq mövzusuna fokuslanmalıyıq və bu zaman düşündük ki, psixoloji zorakılıq mövzusu ən vacibidir. Çünki hal-hazırda belə bir vəziyyət var idi ki, daha doğrusu biz başlamadan əvvəl belə bir vəziyyət var idi ki, Azərbaycanda zorakılıq, əsasən də psixoloji zorakılığın özü çox ciddi formada normallaşdırılmışdı, yəni adi bir hala çevrilmişdi. Və biz ilkin olaraq fikirləşdik ki, bu mövzunun özü ilə bağlı danışmaq çox vacibdir. Çünki bir çox şəxs ümumiyyətlə psixoloji zorakılığa məruz qaldığını da dərk etmir və bunun fərqində deyil. Buna görə də biz bu mövzunu seçdik və bunu başlamaq üçün ciddi bir məqsəd qarşımıza qoyduq ki, Azərbaycanda sosial mediada bu baxımdan maarifləndirmə işləri aparaq və psixoloji zorakılıq mövzusunu artıq adiləşdirmədən çıxardaq və qadınlar bu haqqda fikirləşə bilsin. Artıq düşünsün ki, bəli, mənim məruz qaldığım şey psixoloji zorakılıqdır. Burada bir məqam da var idi ki, ümumiyyətlə fiziki zorakılıq məruz qalan qadınlar bunu hansısa bir formada şəklini göstərərək və sair sübut edə bilirdi. Lakin psixoloji zorakılığa gələndə isə elə bil ki, bu hal sübut edilə bilmir. Əgər bu sosial mediada baş verirsə, mesajlarla göstərmək mümkündür. Lakin qanunvericiliyə də gələndə, eləcə də digər baxımdan bunu sübut etmək o qədər də mümkün deyil və bununla bağlı da addım da atılmır. Ona görə də biz fikirləşdik ki, psixoloji zorakılığın özünə fokuslanmaq və bu baxımdan maarifləndirmə aparmaq çox vacibdir. Bu prosesi həyata keçirtmək üçün biz ilkin növbədə uzun bir müddət bir proqram çərçivəsində özümüzə sosial media kampaniyasını qurmaq üçün müxtəlif şeyləri eləməyə başladıq. Məsələn, problemin ilkin olaraq qurulması, sonra da bu problemin həlli üçün addımlar atmağa başladıq və sonradan fikirləşdik ki, bizim üçün bu məqsədə çatmaq üçün ən yaxşı platforma Instagramdır. Və biz bunun üçün məsələn Facebook yox, TikTok yox və digər platformalar yox, sırf Instagramına görə seçdik ki, əsasən burada qadınlar daha çoxdur Azərbaycan üzrə. Və buna görə də biz ilkin olaraq nəzərdə tutduq ki, Instagramda biz əsasən hədəf qrupumuz gənc qadınlar olacaq və biz onlara psixoloji zorakılıq haqqında illüstrasiyalarla izah edəcəyik. Və biz burada əslində storytelling, yəni hekayəni danışmaq formatını seçdik və bu formatın özü əslində çox uğurlu bir formatdır. Çünki burada insanlar özlərini tapa bilirlər və buradakı obrazların özünün görüntü baxımından ümumiyyətlə Azərbaycanlılara oxşaması və yaxud da onların oradakı danışıq tərzləri, onların qurduqları cümlələr hamısı əslində bizim gündəlik həyatımızdan götürülübdür. Yəni bizim özümüzün məruz qaldığımız və ya ətrafımızdakı qadınların və digərlərinin məruz qaldığı davamlı psixoloji zorakılıq hallarını biz o formada artıq işıqlandırmağa başladıq. Bu illüstrasiyalar üçün bizim etdiyimiz şey müəyyən bir hekayəni çatdırmaq idi. Məsələn, deyək ki, Lalənin sevgilisi ona bir ayaqqabı alıbdı və ondan sonra isə onu davamlı olaraq məhdudlaşdırır və onun Instagrama girməyinə icazə vermir, öz şifrəsini əlindən almağa çalışır, onun şəxsi münasibətlərinə müdaxilə edir, dostlarına ayrılmasını istəyir və davamlı olaraq onu müəyyən bir çərçivəyə salmaq və onu idarə etməyə başlayır. Axırda isə Lalə həmin o ayaqqabısından yoxa çıxmağa başlayır. Əslində bu formada biz illüstrasiyalarla bunu izah eləməyə çalışırıq. Orada müəyyən bir dialoq, müəyyən bir konflikt baş verir və insanlar əslində bunu izlədikcə, buna baxdıqca özlərini orada tapa bilirlər və görürlər ki, bəli, mən də buna məruz qalıram deyirlər. Bizim əsasən məsələn şərhlərimizi izlədikdə görə bilərik ki, qadınların çoxusu burada özünü tapır və deyir ki, mən də buna məruz qalmışam, mən də bunu yaşamışam və öz hekayələrini orada bölüşürlər. Bunun özü əslində çox vacib bir elementdir bizim üçün. Çünki bizim məqsədimiz də elə bu idi. Bu haqqda insanları danışmağa sövq etmək və bildirmək ki, bəli, məruz qaldığınız psixoloji zorakılıqdır. Bu günə kimi bizim əslində işlədiyimiz mövzular
belə deyim ki, daha çox məsələn gaslighting, manipulyasiya və yaxud da kiberqısnama və yaxud da psixoloji zorakılığın digər formaları haqqında biz danışmışıq və biz artıq fərqinə varırıq ki, insanlar bizə yazanda ilkin cümləsi bu olur. Mən psixoloji zorakılığa məruz qalmışam. Artıq bizə müraciət edən şəxslərin bunu yazdığını görmək bizim üçün o məna verir ki, bizim deməli işimiz uğurlu alınıb. Və nəyə görə onlayn mediada aktivizm? Mən fikirləşirəm ki, ümumiyyətlə biz təlimlər vasitəsilə çox qısa, çox kiçik bir əslində qrupa yəni fokuslana bilirik və onlarla əlaqə saxlaya bilirik və onlara ötürə bilirik mesajı. Amma sosial medianın özü çox güclü bir platformadır. Yəni orada biz daha çox insana çata bilərik və Azərbaycandan olan bir çox qadına çata bilərik və ona görə də biz o onlayn aktivizmimizlə əslində bir çox qadına çata bilərik. Və məqsəd də əslində budur ki, öz kiçik bubble-ımızdan, yəni ingilis dilində istifadə edilən bu bubble, yəni bir öz qrupumuzdan, öz ətraf mühitimizdən çıxıb digər qruplara, regionlara, başqa yəni regionlarda yaşayan insanlara fokuslanmaqdır. Və biz bunu görürük ki, əslində bu çox özü faydalı olduğu üçün insanlar artıq bizə müraciət edirlər və bununla bağlı öz problemlərini bildirirlər ki, məsələn, mənim gündəlik həyatımda bu baş verir, bununla bağlı kömək almaq istəyirəm. İlkin olaraq layihənin başlarında əslində biz bunu fikirləşməmişdik ki, bunu kömək edə bilərik. Lakin bizim ən böyük uğurumuzdan biri əslində bu olub ki, bir dəfə bizə bir nəfər yazdı və bildirdi ki, regionlardan birində məktəbdə, bu sinifdə uşaqlar bullyingə məruz qalır və qızlar bullyingə məruz qalır. Bununla bağlı bir sosial media şəbəkəsi açmışdılar və qızlar yəni ümumiyyətlə həmin sinif bir-birini bullying edirdi və ciddi orada bir zorakılıq halı var idi. Bunu bizə müraciət edən kimi biz aktivist Nərmin Şahmazadə ilə danışdıq. Eləcə də o polislə əlaqə saxladı, yəni Daxili İşlər Nazirliyi ilə danışdı və biz bunu həll etməyə çalışdıq ki, bu problem artıq olmasın. Və həmin bölgədə bu problemi həlli ilə bağlı polis əslində fəaliyyət göstərdi və bununla bağlı belə deyə bilərik ki, həmin bullying məsələsi bağlandı və həmin sosial media şəbəkəsindəki profil də bağlandı. Çünki həmin valideynlərlə işlənildi, onlar polisə dəvət edildi və onların ümumiyyətlə uşaqlarının belə bir-birlərinə qarşı zorakı formada davranışları danışıldı. Bunun o kimi effekti oldu ki, biz şəxsin özünə həmin məktəbdəki bullyingin dayanmasına kömək edə bildik. Məsələn, başlayanda biz əslində fikirləşmirdik ki, bizim layihəmiz bu qədər uğurlu ola bilər, bu qədər insana çatımlılığı ola bilər və hətta bizə bu qədər müraciətlər gələ bilər. Amma əslində isə bu hal mümkündür və biz həqiqətən də həmin şəxslərə çata və kömək edə bilərik. Ona görə də məsələn, təlimlərin özünün çox ciddi olduğunu düşünürəm. Eləcə də sosial medianın istifadəsinin öz ciddi rolu var. Amma burada da bir şey unutmamaq lazımdır ki, sırf sosial mediada hansısa bir aktivizmlə məşğul olmaq istəyiriksə, bu zaman ümumiyyətlə həmin platformaların düzgün istifadəsini də bilməliyik ki, necə həmin şəxslərə, həmin qrupa çata bilərik, mesajımızı necə ötürə bilərik və buna görə də mənim əslində ən çox tövsiyə etdiyim metodlardan birisi hal-hazırda ona görə də hekayə danışmaq metodudur. Çünki bu vasitə ilə biz insanlara çata bilirik. İnsanlar bunu oxuyan kimi özünü orada görür. Özünü orada gördüyü zaman da bununla bağlı artıq özünü ora aid edə bilir. Burada bir adlandırma, ad qoyma prosesi var. Biz ümumiyyətlə öz məruz qaldığımız zorakılığın psixoloji, iqtisadi, fiziki zorakılıq olduğunu dərk etdikdə biz artıq fərqinə varırıq ki, bu normal deyil və biz müəyyən bir zorakılıqla üzləşmişik və biz bunun əleyhinə çıxmalıyıq. Və normalda əslində belə bir şey baş verir ki, biz bir çox hallarda üzləşdiyimizin adını qoya bilmirik ki, bu nədir və deyirik ki, bu məni narahat edir. Amma bilmirik niyə bu məni narahat edir. Orada nəsə bir hal baş verib ki, o bizi narahat edir. Məsələn, mən özümə görə bir misal çəkmək istərdim ki, bir dəfə ümumiyyətlə səhifənin özündə davamlı belə mesajlar gəlirdi. Şəxs
neçə dəfə onu bloklasaq da 7 dəfə fərqli hesabdan yazıb bizi narahat eləməyə çalışırdı. Bu özü məni əslində narahat eləmişdi və o an dərk eləmədim ki, bu məni niyə narahat edir. Və biraz özümə qəribə gəlmişdi ki, bu məni əslində narahat etməlidir ki. Və ondan sonra biraz araşdırandan sonra gördüm ki, əslində öz məruz qaldığım da müəyyən bir psixoloji zorakılıqdır. Çünki burada müəyyən bir kiberqısnama var və həmin zaman şəxs davamlı olaraq fərqli profillərdən yazaraq bizi təhdid etməyə çalışır və kiberqısnamanın da əslində bir tərəfi də odur ki, şəxs sizi şantaj eləyir, təhdid eləyir, sizə deyir ki, bunu etməsən başına bunlar gələcək və s. və s. Və bunun əslində özü də çox vacib bir məsələdir ki, mən onu dərk edəndən sonra bir rahatlama gəldi özümə ki, deməli ona görə narahat olmuşam. Əslində problem məndə deyilmiş. Elə əslində zorakılığın özünə bağlı məsələ də bundan ibarətdir ki, biz başa düşəndə ki, psixoloji zorakılığa məruz qalırıq və bu bizdən qaynaqlanan bir şey deyil və qarşı tərəf bunu bizə edir. Müəyyən bir rahatlama gəlir və dərk edirik ki, bu mənim problemim deyil. Əslində qarşı tərəf zorakıdır. Mən burada problemi yaşamalı olan şəxs deyiləm. Və bir növ həmin şəxsdən elə bir münasibətimi kəsməliyəm və həmin şəxslə aramıza bir məsafə qoymalıyam. Ona görə də əslində bu ad qoyma prosesinin özü çox vacibdir ki, biz başa düşək ki, real həyatda bizim məruz qaldığımız şeylər əslində normal deyil. İnsanların məsələn bədənimiz haqqında istəmədiyimiz halda fikir bildirməyi, köksən, arıqsan və səni davamlı kompleksə salmağı və yaxud da davamlı olaraq sosial mediadan kimisə yazıb bizi narahat eləməyi, stalklamağı, bizi davamlı izləməyi. Bunların hamısı əslində normal deyil. Amma biz bunu artıq gündəlik həyatımızın bir prosesi kimi görürük və bunu normal hesab edirik. Əslində bizim bunu vaxtında müəyyənləşdirməyimiz və məruz qaldığımız şeyin psixoloji zorakılıq olduğunu dərk etməyimizin bizə çox ciddi faydası var. Birincisi odur ki, əgər şəxs bizi sosial mediada davamlı olaraq narahat edirsə və biz bununla bağlı hansısa bir addım ata bilərik. Ola bilər ki, məsələn, şəxs bizi stalklayır və hətta real həyatda da bizim arxamıza düşür və belə bir halda biz artıq polisə müraciət etməliyik. Belə bir şeyi dərk eləmək onu göstərir ki, biz artıq addım atmalıyıq. Biz artıq öz həyatımız üçün müəyyən bir addım atmalıyıq ki, özümüzü təhlükəsiz bir vəziyyətə gətirə bilək. Və hal-hazırda mən onu görürəm ki, bizə müraciət edən şəxslər əslində bununla bağlı addım atmaq istəyirlər. Düzdür, müəyyən qədər bir qorxu var və çəkinirlər, fikirləşirlər ki, ailəmə qarşı necə çıxacağam, onlar mənə zorakılıq edir, amma qorxuram və yaxud da deyək ki, partnyor məni çox qorxudur, mən ondan ayrılsam özünü ölməklə təhdid edir. Məsələn, bununla bağlı necə addım atacağını şəxslər bilmədiyi üçün bizə yazırlar və bizdən kömək istəyirlər. Və biz də belə bir halda əslində onları başqa qurumlara və bu işlə məşğul olan qadınlar üçün fəaliyyət göstərən qurumlarla əlaqələndiririk ki, onlar pulsuz hüquqi sosial işçilər vasitəsilə yardım etsinlər. Məsələn, orada vəkillər vasitəsilə kömək ala bilirlər pulsuz formada, eləcə də psixoloqlarla. Ona görə də kiminsə bizə müraciət etməsi artıq o deməkdir ki, biz onlara kömək etməliyik. Və eləcə də həmin şəxsin bizə müraciət etməyi o deməkdir ki, onlar artıq öz həyatları üçün addım atmaq istəyirlər. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır.
Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.